İkinci Qarabağ müharibəsi qazisi İsmail Veysov bildirir ki, o uzun illər Binə Ticaret Mərkəzində yüksək gərginlik üzrə əməliyyatçı olaraq çalışıb. Bir gün elektrik yuvasında yaranan problem səbəbiylə baş verən partlayış nəticəsində üzü və bədəni yanıb. İddia edir ki, Binə Ticaret Mərkəzinin rəhbəri Kəbirə Məmmədova hadisənin bilinməməsi üçün onu şəxsi avtomobili ilə Mərdəkan Hospitalına göndərib və vətəndaş orada da düzgün müalicə olunmayıb. Deyir ki, buna baxmayaraq işini itirmək istəmir və sağalar-sağalmaz işinə geri dönüb. Lakin az müddət sonra onun ürəyində stent olmasını səbəb göstərərək işdən azad ediblər. Vətəndaş bununla bağlı məhkəməyə müraciət etsə də məhkəmənin şəxsinin əleyhinə qərar çıxardığını bildirir. Təfərrüatlar video reportajda. Birinci Qarabağ savaşında iştirak eləmişəm 1991-ci ildə, ikinci ildə. Məni birinci dəfə apardılar Ağdama. Ağdamın Mərzili kəndində olduq. Mərzili kəndində bir ay olduq. Bir aydan sonra bizi gətirdilər Ağdəriyə. En sayılı hərbi hissiyə. Gəldim, baxdım, boşluq qaldım, girdim Binə Ticaret Mərkəzinə işə. Orada yüksək gərginlik üzrə əməliyyatçıydım mən. Uzun müddət, 2010-cu ildən, valla 2020-ci ilə kimi işlədim. Mənə problem yarandı, demək iş vaxtı, iş yerində. Mənə iş tapışırdılar ki, falan riyadda iş Işıq yanmır. Mən həmən getdim podstansiyaya. İçəri girdim. Elə mən yakeyka deyəndə rutsaq gəlir yakeyka. Yuvanın qapısını qırağından baxdım ki, qızartı var orada. Dedim yuvanın qapısını açım. Dedim Elnur, qızartı var burada. Yuvanın qapısını açım. Görün, burada nə məsələdir də, tam transformator söndürək, bunu aradan qaldıraq. Elə yuvanın qapısını açmaqla partlayış baş verdi. Bütün bədənim də yanmışdı, bədənim düzəlib. Üzüm bütün qırışmışdı belə, başmışdı, özümə oxşamırdım heç. Həmin anda söhbət çatdı Kəbirə xanım Məmmədovaya. Kəbirə xanım Məmmədova göstəriş verdi ki, təcili, bunu heç kim görmədən mənim maşınımla, şəxsi maşınımla mənim Mərdəkandakı hospitalıma yerləşdirin. Orada müalicəsini aparaq, bu söhbət çıxmasın çölə. Məni apardılar Mərdəkana klinikaya. Klinikada da heç nə eləmirdilər. Bir dənə fıs-fıs dərman var idi, belə fıs-fıs balon belə. Onunla fıs-fıs eləyirdilər, su, sakitləş, su. Nə dəri həkimindən gəldi mənə kömək, nə oradan gəldi, nə buradan gəldi. Bunların fikri var idi. Mənə bir nəfər gəldi ki, İsmail, qaça bilirsən, qaç buradan. Çünki bunların fikri var ki, sən burada ölsən, səni aparıb atacaqla podstansiyanın bir yerinə ki, burada girib oğurluq eləməyə, o oğurluq nəticəsində yanıb ölüb. Mən fikirləşdim belə, dedim, yox, mənim canım sağ olun, mən ölməyəcəm. Dedi, sən iynə vurub öldürə bilərlər. Dedim, ona mən imkan verməyəcəm. Və sonra elə oldu ki, düzdür, indi onunla deyək, həkim çağırdılar, yanıq həkimi. 5 nömrələrdən bir dənə oğlan idi, valla adını bilmirəm nədir, gəldi o. Başladı əllərimə baxmağa, başladı soymağa, morfinsiz qışqırdaq soymağa əllərimi. Bütün belə sopaba fikir verin, özləriyiz də fikir verin. Başladı çıxartmağa, dərimi soymağa, qışqırdaq. Adam, mən fikirləşdim ki, yəqin ki, mən plen düşmüşəm, erməniyəm, Kəbirə xanım bu cür mənə zülüm verir. Mən belə düşündüm. Mən dedim, ha, vicdanınız haradadır sizin? Mənə belə soyursunuz, heç olmasa morfin vurun, ağrı kəsici vurun. Sonra istəyirsiniz kəsin, istəyirsiniz öldürün, deyin, siz eləyin. Qaç ki, morfin vurur, yoxdur, morfin vurmuşuq da, sən yatmışdın, xəbərin olmayıb özümdən. Amma heç bir morfin vurulmamışdı mənə.
Bax, belənçilər mənə zülüm eləyə. Mənə Kəbirə xan demirəm, Kərimov Kərim, Kərimov Kərim, Səlimov Kərim, Kərim oğlu mənə dedi ki, evdəkilərə deyərsən ki, güya sən komandirovkadasın Gürcüstanda. Mənim heç də pasportum zadım yoxdur. Ki Gürcüstandayam, komandirovkada heç bir pasportum yoxdur. Vobşem, dedim, ha oldu deyərəm. Qorxumla da nə etməliyəm? Bilirsən nə tərdi? Ermənidən qorxmayan adam, qorxuram ki, çörəyimi itirəm. Ailəm ac qalar evdə. Uşağım ac qalar. Buna görə demirəm. Ha, dedim, yaxşı. Evdən zəng gəldi. Dedim ki, bəs mən evə zəng elədim ki, bəs, yox, zəng elədim, əstağfurullah. Zəng elədim ki, bəs mənə komandirovkaya göndərir Kəbirə xanım. Bəs 10-15 günlüyünə Gürcüstanda olacam. Gürcüstanda bəs mal material var. Onlar gətirəcək elektrik avadanlığı. Bunlar da deyir, inandı, ha, yaxşı oldu. Dedim ki, nə lazımdır, pul, para göndərirəm. Şeylər. Mənə $300 pul verdilər. Oh. Mənə bir 3 ay müalicə aldım. Sağaldım. Qayıtdım işimə. Qayıtdım işimə. Yanaqlarım əlimdə qalmışdı. Üzümdə, yəni üzüm bütün qırışmışdı. Üzüm öz-özünə dərman sürtə-sürtə üzümü düzəltdim sifətimi. Onlar mənə heç bir həkim gətirmədilər. Kəbirə xanım o haqda fikirləşmədi ki, mənim qazimə nə olub. Burada ölüm hadisələri çox olubdur. Sonra gəldim işə, bir neçə gün çıxdım işə, işdə işlədim, elədim. Sonra mənə çağırdılar ki, sən işləyə bilməzsən bu işdə. Dedim, niyə? Dedi, ona görə ki, sənin ürəyində stent var. Dedim, mənim ürəyində stent var, düzdür, 2 dənədir. Amma yavər müəllim, sizin ürəyinizdə 5 dənə stent var. Xeyirli, siz işləyirsiniz burada. Çünki siz Kəbirə xanım Məmmədovanın qardaşısınız, ona görə işləyirsiniz burada. Mən də sizin kimi oturub işləyə bilərəm. Bunların fikri o idi ki, məni uzaqlaşdırmaq oradan. Mən çox getdim, gəldim, çox dedim, baxdım, yox, xeyri yoxdur. Kəbirə xanım, bir gün gözdə Kəbirə xanım qəbul eləyəcək, sənə iş verəcək, sabah gözdə. Mən dəfələrlə Kəbirə xanımın qapısının ağzında gözləmişəm, mənə iş qəbul eləməyib. Deməyib ki, bu mənim qazimdir, bu mənim can qoyandır, bayrağımın üstündə olan qanın bu qazanıbdır, qəbul eləyim bunu. Görüm, dərdi nədir, səri nədir. Nə baxıb, mən Ali Başkomandanıma yazdım məktub. Ali Başkomandanından bunlara məktub gəldi. Bunlar mənə çağırdılar yanına, hüquqşünasları ilə bir yerdə. Qurban olumsa, qadan olumsa, nalat olmayı. Kəbirə xanım deyib ki, ona iş verəcəm, burası səbirli olsun. Mənim bir işlə təmin edin, işləyim də. Qaçı süpürgəçi. Mən yazıram Ali Başkomandana, vitsi prezidentə yazıram. Yazdıqca bunlar mənə çağırır, bir ay belə başımın altına yastıq qoy, iki ay belə yastıq qoy, belə. Qərar heç nə, qərar Kəbirə pulu çatdı ona. Bu da qərarı mənim əleyhimə verdi. Ki, güya ki, mən vaxt ötürmüşəm, Ali Məhkəmədə də hazırda işlər baxılmayıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.